adətən filmlərdə gördüyümüz uçan taksilər getdikcə reallığa çevrilir. Braziliyanın elektrikli nəqliyyat vasitələrinin istehsalı üzrə ixtisaslaşan şirkətlərdən biri San Paulo ştatında ictimaiyyətə yeni uçan taksinin prototipini təqdim edib. Elektrik. Təqdim etdiyimiz nəqliyyat vasitəsi 100% elektriklə işləyir və helikopter kimi havaya qalxa və eniş edə bilir. Hələ ki, təcrübəmizin ilk mərhələsindəyik. Hava nəqliyyat vasitəsi ilə multikopter və təyyarənin hibrididir. Vintlərin köməyi ilə şaquli vəziyyətdə qalxıb inən aparatda uçuş üçün qanadlardan istifadə edilir. İstehsalçılar deyirlər ki, bu dizayn sərnişinlərin daha təhlükəsiz səyahət etmələrini təmin edir. Modelin detal və funksiyalarının daha da təkmilləşdirilməsi üzrə çalışmalarımız davam edir. Bu, strateji tərəfdaşımızın təmin etdiyi maliyyələşmə sayəsində mümkün oldu. Daha da təkmilləşdirilmiş modeli 2027-ci ilə qədər təqdim etməyi planlaşdırırıq. Şirkət mütəxəssisləri uçan taksinin 100 metrə qədər hündürlüyə qalxa biləcəyini deyirlər. Nəqliyyat vasitəsi ümumilikdə 4 sərnişin və 1 pilot üçün nəzərə tutulub. Səyahət zamanı sərnişinlər təyyarədə olduğu kimi özləri ilə əl yükü də götürə biləcəklər. İstehsalçı şirkət bu ilin sonu, gələn ilin əvvəlində prototipin sınaqlarına başlanacağını bildirirlər. Artıq uçan taksi üçün 3000 ilkin sifariş də qəbul edilib.